Selamünaleyküm, mən Əhliman. Bugün gələcək sezon, gələcək olan güncələmələrə baxacaq. Görək nələr gəlib. Sizlərə görə, həm də öz marağıma görə beta yükləmişəm. Görək nələr gəlib, nələr gəlməyib. Daha doğrusu bunu bir həftə əvvəl yükləmişdim, amma bir həftə əvvəl yükləyəndə belə, yəni o qədər çox şey yox idi, 10 video çəkmək istəməmişdim. Bir iki dənə elə belə şey gəlmişdi. Amma indi nə də olmasa azdan çoxdan güncələmə gəlib. Hamısına baxacaq. Mirror World'du nədir belə bir şey gəlib. Öz növbəmdə baxacaq hamısına. Bütün keçməmişdən əvvəl dəstək olsanız sevinərəm. Like-ınızı, abunənizi olaraq da dəstək ola bilərsiniz. 10 minə çox az qalmışıq. Dəstəyinizi əsirgəməyin. Yəni Azərbaycanda məndən başqa gedən yoxdur belə şeyləri. Belə bir şeylər çəkən yoxdur. İlk öncə güncələməmizi başlamamışdı əvvəl. Ən böyük güncələmə başlamışdan əvvəl bir iki şey göstərəcəm sizlərə. Buralar dəyişib, konkret yəni dəyişib, buralara çəkiblər. Nəmli istək kimi dadında bir şeydir. Mən də xoşum gəldi, həqiqətən ləzzət elədi. Belə bir şeydir. Qrafikləri falan belə böyüdüblər, yekəldiblər. İndi bilmirəm, normal sürümə çıxanda belə olacaq, olmayacaq. Amma çox super edir. Mən şəxsən ləzzət edir də belə. Bilmirəm niyə. Qəşəkdir, ləzzətlidir. Belə edirlər, settingi belə bir fason bir şey edirlər. Belə bir özəllik gətiriblər ki, yəni adresini istəsək aça bilərik, istəsək kökündən bağlaya bilərik. Bu zor funksiyadır. Sonra da jiroskopu başqa bir yerə çəkiblər. Bu da ləzzətlidir. Buranın da jiroskopu adresini bağlayıb açma olur. Sonra sezonun top 10'da olan hassasiyyət ayarlarını görürüm. Məsələn, SB2 sezonunda top 100 insanların hassasiyyət ayarlarını o dəqiqə götürə biləcəksiniz. Super bir şeydir. Yəni siz mənə gərək yoxdur, mənim öz hassasiyyətim var. Başqasının hassasiyyətinə gərək var, amma həqiqətən istəyənlər çox olur. Yəni, mənim nə qədər takipçim varsa, məndən gündə neçə nəfər soruşursa, indi görün onlardan nə qədər adam soruşur. Elə bir şeydir. Sonra buranı belə dəyişib, yəni dəyişdilər dedim, siz nədir? Yenilik gətirin bilər, yəni quruluşun dəyişiblər, o mənimlə deyirəm. Audio da belə olub, burada belədir, burada belədir, burada belədir. Nəsə, buraları qoyaq qırağa, bunlar da qəşəkdir, ləzzətlidir, pis deyil. Amma ən əsası olaraq da, yenə gələcək olan modumuza baxaq, oha, səs belə çoxdur qardaş. Səs biraz çoxdur. Bu güncələmə mənim başım çıxmadı. Nədir, nədir? Heç baxmamışam da. Prosta nəsə belə baba bir şey oxşuyur. Ləzzətli bir şey. İnşallah ləzzətli bir şey olar. Bu adamını gözləmişsən də, siz də bir dənə düşürsünüz. Düzdür, sizə kəsilir amma yenə də. Bir dənə Instagramdan mənə takip etsiniz. Ardor.papçı açıqlamada qoyuram yorumlar qısmına. Instagram deyə. Orada mənə takip etsiniz. Takip eləməyi unutmarsınız. Takip edirsiniz. Sonra da videonu bəyənirsiniz. Mən də ora başlayacağım video atmağa ilə belə. TikTok-a necə atmıram, orada elə atacağım. Videoları takipçi əsləyəcəməyin. Girdi qəşək. 4-də girmişdim. Girmədi, 2-3 dəqiqə gözlədim, amma təklə qoyan kimi girdi. Onsa nə dərqisi var, mən burada məsus qadı atmıram ki. Hamısı olsa boddur. Ara üzümüz belə dəyişib. Dəyişikdir deyicə nəyə dəyişib, belə deyə beləm. Bu, xod almaqdan xod vermək var, mikrofon asmaq belə de. Oy, lobimizə bax. Qəşək, havada uçuşanlar, yəni bu nə demək ola bilər? Havada uçanlar. Demə ola mı? Allah məsələn. Havada ev var. Özmənim. Kraliyet kimi. Özə bir dənədir. Babat buradan ki çıxartmaq olar ha videoda. İnşallah belə qalar. Əməli başlamadadır. Qəşək. Satın almalara təzə bir şey gətiriblər iki dənə. Mən nə bilmirəm. Bilənlər varsa yorumlara yazsın. Heç də çox bilməz amma yenə də. Çox bilənlər heç kim bilməz. Mən bilmirəm, siz də bilməzsiniz. Siz bilmirsiniz, mən də bilmirəm. Neysə, nə bilə-bilə o nədir? Yuxarıda ikisi var. Nə bilmirəm, mən nəsə bir qəribə bir şey oxşatdım. Belə bir ağlıma bir şey gəldi. Bilmirəm, inşallah elə bir şey olar. Yüksəkdən düşəndə hasar almamaq deyə bir şey ağlıma gəldi. Bilmirəm, yaxşı, 12 dəfə də oynamıram, papcı. Yaxşı, 8-imiz var, 4-imiz var, bir də qalxanı dəyişiblər, yəqin ki, başqa cür qalxan edir. Eləsələr daha yaxşı olur, çünki bir gözümüz bir fərqlilik görsün deyirlər, ləzzətli olar. Aha, bu da belə. Uzaqdan qəşək görsən ərdə axı. Təmiz düzətməyiblər, amma uzaqdan çox zor görsən ərdə. Aha. Uzaqdan görsən ərsə, yəqin yaxından da görsən ərdə. Otur, oturuq onda. Mesela, necə nə var, nə yox, salamatçılıqdır mı? Canımız başımız. Hə, bura bax görüm ha. Tamam, neysə. Uzaqdan qəşə görsən. Ooo, xəritə. Xəritə dəyişir. Sən nə boyda girdi ola bura? Ay, bura 100 dəfə düşər. Özümə bütün hamı bura düşər, rəq qasım yalla. Peçədə oynadım bala, burası mənim tabletim qaldırmır. Çox qasır. Yəni ki, qaldırmır o qədər çox adamı. 5 dəfə gələn kimi sor, gedir, başı qaçır. Əməli başlı villa düzəldiblər, et. Önəm veriblər. Bu sezon önəm veriblər, konkret. İnşallah belə qalmaz.
Aha qalxan. Qalxan dedim ki, bəyəqlarım ki, başqa cür qalxan gətsən zor olur. Baxaq ki, necə qalxandır. Sənin zol qalxandır. Zor da la. Özüm ölüm. Eşək elə bir ürəyim oxu deyə popçıq deyə gəl. Valla, peçat da. Çox peçat deyə. Heç də ayarlamam ki, Joskı bızaq. Yox, ayarladı. Joskı ayarladı. Amma dürbünü açma bana, o ya pislik. Ayəmədli başlı zor deyə. Baxaq ki, necə gül deyə partlayır. Normal qalxan kim olar məncə? Dürbünləri elə bir dəyişiblər, səsləri dəyişiblər, da ki, betadad deyə onu görəm. Konkret qırılmır da. 100 gülləyə qırılır, 100-150 babatdır da. Çünki məsələn bir takım sizin o qalxanınızı çox rahat bir şəkildə qıra bilər. Ona görə elə qoyublar, ləzzətlidir. Qalxan çox süper olur. Bəyəndim, tıkladım. Popçı sən tıkladım bu dəfə. İnşallah belə qalar, dəyişə bilərlər. Aa, yəni betadır bu. Amma %99% dəyişməyəcəklər. Tada yeniliklər gətirəcəklər, belə deyim. Daha yaxşı olar. Soldakı bu öldürmə mesajı yenə də dəyişib. Həmişə ondan oynayırlar da. Nə bilmirəm. Niyə mesajlar çatmır mənə? Bu modda bir əbi qəşəng videolar çatdıracaq bu modda da. Amma mənim düşüncəm odur ki, mənim belə bir düşüncəm var. Bura bu boyda yerdirsə, konkret böyük yerdir. Bax bu çıxaq sonra baxaq. Belə buralarda su axacaq yəqin ki, axar da məncə. Ya bura 50 nəfər varsa 50-nin bir 40-ı düşəcək bura. Burdan elə bir ki, su yox, burdan su axmaz. Burdan su axar məncə, nə bilmirəm. Burada ağaclar olacaq. Bu ağacdır, bu ağacdır, bu ağacdır. Burada bitkilərdir elə bir şey. Yəqin ki. Buralara girmək olur mu bu evlərə? Maraqlı gəldi. Mənə girmək olar. Girmək olsa, çünki bu bir başqa bir xəritə kimi olar. Aynansız bunun 2 qat böyük olsun. Bir 40-50 nəfərlik başqa bir xəritə kimi gətirə bilərlər. O evlər falan da olsaydı. Mən şəxsən xoşum gəldi. Özdə çox xoşum gəldi. Özdəsi yox. Bəs burdan necə aşağı düşəcək? O maraqlıdır mənə. Elə promo düşəcəm. Ooo, bax bunu da düşüblər. Ləzzətli. O, daşı çox böyük ediblər. Nəsə, biz çox şey eləmədən bu suallara ilə görə bu suallar nədir? Çox maraqlıdır. Həqiqətən çox sevincəyəm çünki valla bitki təhdididir nə olan şeydir. O çıxırlar yuxarıya 5 saat. Nə, bir TDM-də bir-birdən vururlar. Mən yazıq oturulu taxtaram. Adam axtaram da, sulu taxtaram deyildi. Ona bu gətirməklə ləzzətli oldu. İnşallah belə qalar, yuxarıya çıxmağa bir şey gətirməzlər. Amma bir şey... Amma mənim fikrimcə belə bir şeydir olar. Bu yuxarıya çıxmaq da yolu olsun. Promo yoxsa yox, yuxarı düşənlər düşəcək ora. Yəni samolyotdan düşənlər ancaq. Elə olsa da pis olmaz. Sual çox maraqlıdır, 20 saniyə qaldı. Bu arada, hələ də bura qədər zil like uzatmamışsa, başda olayda söz demişəm də. Like atıb abunə olun bura. Like uzatıb abunə olsa sevinərəm. Aha, yenə kilin dəyişiblər. Kilin belə qaraldıblar yenə. O hələ gətirirlər. Gətirirlər, sonra dəyişirlər yenə də fərqlirlər. Yəni, betadan bunu belə edirlər. Sonra normal qlobala çıxanda belə olmur. Həmişə deyirlər, bax 3 sezonda elədir. Mən həmişə beta yüklü baxanam adamamda. Həmişə elə olur. Niyə elə bilmirəm? Aha, burdan çıxmağa yer var. Bu nə dolab elə? Ola, çıxıram yuxarı, uçuram mən. Qaqa, sən vura bilərəm. Ola! Nə oldu mənə? Qışı! Ola, bu kimdir? Ala demişdilər də, demişdilər. LOL var, LOL oyunu. O buna sponsor olacaq, elə də olub. A, bunun adı nə idi? Mən Wildrift çıxanda, Wildrift çıxanda. Yəni LOL-un elə bir ki, mobil versiyonu. Mən oynamışam bir kəl. O qədər başım çıxmırdı yalan deyəm mənə. Amma oynamışam. Bu hansısa bir karakter idi deyirsəm, yox, yalan olar. Bu hansı karakter ola bilər ha? Bəşi də təzə gəlir, mən neçə vaxt oynamıram, bir ilə yaxında oynamıram. Heç oynaya dönməmişəm, amma başım çıxmıyor. Aha, nəsə gördüm, nədir ki bu? Aha, özəl küçat, məzələn də. Nə verdi ki mənə? Hədə... Çincə yazılması zor olar, Çindi Japondu nə deyil? Məncə Çindi, öz ölkəs. Aha. Gə
Qəşəngdir, superdir, əladır. İndi başım çıxmır, o qədər çıxmır. O nə oynayıram bu dəqiqə, mən də bilmirəm heç. Aha, gücləndirməkdir, gücləndir batmoddur, gözəl. Baba. Hop, həqiqətən də batmoddur. Pasta bunu elə normal oynamaq söhbəti də var da. İndi belə bir şey var ki, necə deyim sizə, indi mən belə olacam, bu da belə olacaq. Gələcəyim elə bunun yanına atacaq, suyu öldüm mən. Süper, ala. Göy yerlər var, nə bilim, ala, ağ yerlər var, bayaq yox idi bunlar. Gidə görün nədir, ala. Gizəm şəşf edilmi? Bir dakika. Canavardı nədir öyle? Nə yazıb o? Pest 14. O yox, o deyil. O ağ. Bu nədir belə? Valla bilmirəm, yalanan yoxdur. Nand Korel nədir mən? O kutu da deyir ki, nə deyir? 55 saniyə vaxtım var nədir? Aha! Ay da PUBG yenə oyun gətirdin. O nədir ala uçuruyor? Qaqa! Bir dəqiqə gözləyirəm. O uçdu çıxdı getdi. Ala mənim kimi qolsu yoxdur. Qaqaş, ağıllı ol. Yenə də bu puanı yığmağa sistem gətiriblər. Belə bir şey. Yaxşı gücüm var. Alo! Sən kimsən ala? Spider-Man'daki o oğlan var he, o kişi. Uçurdu göylərdən. O sən ala. Adı nədir bilmiyorum, çünki 10 il əvvəl baxmışam. Nə bilim nədir onun adı. Ha nə olsun, öldürdüm onu. Sən ne mənim üstündəcəm? Ola qarət elədim. Ah, davay burda. Ala mən buna içdim. Ala. Oyda da səs yoxdur. Davay ya. Nə oldu? Niyə belə oldu? Nə oldu şurada? Bu ağ yerlər nədir? Nə yaşadım ha mən? Qorxdum ya. Yenə göyə uçmağa yer gətirdim lan bax. Yenə bax, yenə uça bilərəm ha? Göyə yük tutardı. Dürbün açdı qaqa. Əlimə silah yoxdur. O nə idi o? Canımız. Davay yaxşı. Deməli belə bir moddur. Mən indi sizə bunu qısa bir özür keçim. Deməli vaxt verilir o sualların üstündə vaxt var ha. Orada vaxt verilir. Vaxt veriləndən sonra belə yerlər çıxmağa başlayıb. Bunlar da hər yerdə var. Prosta xəritədə verilib. Yəqin ki Bet Global'a gələndə xəritəyə gələcək. Bunlar gələndən sonradan niyə yemək lazımdır? Çıxır yuxarıya hansısa bir karakterə dönüşürük LoL'daki. Mən bir karakterə dönüşdüm ki, heç bilmirəm elə bir karakter olduğunu. Mən Jinx bilirəm, bir iki dənə karakter bilirəm, pis yox. Qərən var daha doğrusu. Onu deyə bilərəm ki, yenə də çıxacaqlar yuxarıya. Mənim fikrim başqa cürdür. Mən elə bir zaman bu düşəcək ona. Sizin bu şey yeriymiş. Bu karakterlərin bir-birindən fayt elədikləri yeriymiş. Görəm mən pulum var da. Mən mutlaq qızayım, görəm bu nədir? Ağlıma... Bu nədir? Balaca aldıblar, Bir dənə bug var idi, mən bundan əvvəlki videoda eləmişdim. Uçurduq göyə, indi onu düzəldirlər. Ha, bu nədir ki indi? Nə oldu ki? Aha. Uça bilirəm. Qaqa, uçuram mən. O, taxtım da, nə oldu onu taxtım? Nəsə eləməliyəm, əmə? Bilmirəm. Deyəkəm. Qaqa, uçmalıyam. Sorry qaqaş, yəni mən oynaya bilmirəm. Allah bəlasın, düşmə təbəmə işimiz var. Uçacaq zamanımız. Bara görüm, hə. Mə sataş sən, hə? İndi mən vura bilmirəm deyini, bot mənə sataşmalısan. Mən bir dənə 500 yığım, obsini alım, görüm nə olan şeydir. Bir dənə 500 yığım. Amma mən bir dənə uça bilərəm, Alan dişiymiş, ona görə getdi. Bir də uça bilərəm. Uçaq da görə hansı karakterə dönüşəcək. O karakterlər yəqin ki, indi bizdə yaşı görsən. Ha? Yəqin ki, o belə karakter dizaynlayacaq alamısın, mənim fikrimcə. Spring Pistela! Yəni, nə qədər özü salma olsa da, olmasa da pis deyil. Hə, uça bilirəm, düzdür. Uçuram. Görün, nə karakterinə döyüşdüm. Ha, nəyə dönüşürük?
Ne oldu lan? Kanka ben bana istemiyorum. Hatta ne kadar bana dönüşmüyorlar. Bana başka bir şey verin de ha. Ömer Mestim. Gel canım bana düşmanla. Oha çok tutsun. Onu onu onu. Buraya erime. Allah tutsun. Rescue dönmedi ha. Ben de balazaları vuralım. Hayır seni ben joyda tutan. O ben her şey getmeden tu çoban partladır. Bez yukarı elemeli mi? O böyle. Ben her şey hemen partladır. Ya dostum öldürdüm ha. Oğlu 3 tane olsun. Allah. Nedir böyle? Open. Açtım. Ne verdi ala bana? Baba pul verdi. Ala nedi? Ala bundan vurma olmaz axı. Ay. Çok pis şey değil bu. Pro oyuncusunu görmemişsiniz. Yok ona gitme o partladır. Ala vur la. A valla o oynama olmadan yok. Tane üstte tutur ama aşağı gelir be. Gel üstte tutasam. Joskop da işliydi ama işlendi çünkü. Kakaş. Benim beynimi söndürmeyin. Ben böyle bas spam edeceğim. Ben böyle hoşum gör. Abi ya gay. Can yön böyle bura. Al al al. Aha öldürdüm. Sen me. Vay ne pul çıktı bununla. Tüş. 2000 pul çıktı. Aa hamı geleceğim bunu elemeye Allah hakkı. Bu, bak 3900 pulum var ne kadar oldu? Ha ha ne? Pul çekti. Bir de şey var pul çekti. Neyse burayı temizledim kaka. Ağırlı olun. Taşmayın. Her bunu götürün de 50 verin. Taşmayın. Ben gelirim. Ha. Bu özünü öldürmeydi. Geçer bir şeydi. Geçer bir şeydi ama video seçenlere geçerdi. Şimdi düşeye göre her anda bir defa hakkı var. Biri orada, biri de orada. Lezzetli. Demek bizim keşfimiz kimi değil. O yukarıda olan başkası vardı burada olan. O izleyim size. Ora atmır, ora ışınlanmır. Başka yere ışınlanır. Yani buradan bir tane değil. 3 tane de var. Biri burada. Bu bize çektiğimiz buydu. Başka şu düz. Elimde silah var. Çıkmış çözene ama yokmuş. Ama sonra ama uçtuğumuz vara karaktere dönüştüğümüz buydu. Onu öyle lezzetliydi. Yakşıydı. Aha bir tane de 10 dakika ziyaret görünen olan şeydi. Nerede çıkı kapı? Allah aynı şeyi zaka zeledim. Ne diyor yani Allah? Dege. Bir defa var çubuğun ne oldu ki? Ha? Ben o otur ağam. Ne oldu? Bunları tam düzeltmeyeyim de 100% çünkü yani bir efekti yoktu mende. Belki girim ayarlardan bakım görüm belki. Haradasa bir yere. Aha. Taptım. Adam taşmak var o heyse onu bir demeye ihtiyacı yoktu. Onun için TikTok'ta bile gördüm. Siz ben bile bilirim. Ona göre o demedim baştan size. Abi de bunlar da var. Abi budur. Bu adam taşmaktı bu patlatmak. Gidiyorum patlatmak. Patlat görev. Patlamır ha. Ne var ya? Bunlar düzelmeyip bunlar düzelecek. Yengen şey. Evet bunlar da düzelmeyip bunlar var ağaf bak şeydir. Bunlar yengen ki aynı hele lisesi 4'ü de ben bu videoyu seçeceğim size 5 gelecek. Hele 10 gün falan var. Buralar değişir. Burada her sezon değişirler de. Bu bir burada bir de çok kişi almak yerini. Ooo peso değiller ha yok. Aa statüske. Sıradaki güncellememiz bu kadardı. Mən xoşuma gəldi, sən xoşuma gəldi, amma yuxarıya çıxmaq var deyə video çəkirəm deyə xoşuma gəlməyəcək 100%, amma yenə də biz 2 çıxardarıq, problem yoxdur. Güncələməmiz, yəni idarə edən, amma nə qədər elə güncələmələr gətirməlidir, çox bug deyəndə çox elə əksikləri var, karakterlər ağab baxdı, onlar düzdür elə başlanğıcıdır, elə 10 gün, 20 gün var bunlara gəlməyinə, sezon 12 gün falan var. Video bəyəndiyseniz bəyənməyi, abunə olmağı unutmayın, öpürəm sizlərim açı, özünüzə yaxşı baxın, hələlik.